Vətən müharibəsində şəhid olan Mir Hüseyn Seyidzadənin doğum günündə adına olan küçədə barəliyefinin açılışı olub. Vətən müharibəsində Laçın, Füzuli və Cəbrayıl uğrunda gedən döyüşlərdə böyük şücayətlər göstərən Mir Hüseyn Seyidzadə Cəbrayıl rayonu uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Gəncə şəhər Ətdarlar küçəsinin Nizami Gəncəvi prospekti ilə kəsişməsindən Eldəniz Səsanov küçəsi ilə kəsişməsinə dəyə olan hissəsi şəhidin adını daşıyır. Mənim evladım Vətən müharibəsi başlayandan sentyabrın 27-sindən cəbhə bölgəsinə yolların müharibədə iştirak edib Füzuli, Cəbrayıl, Qubadlı zona gedən döyüşlərdə iştirak edibdi. 9 oktyabrda Cəbrayıl ilə Qubadlı döyüşlərində şəhid olubdur. Şəhidlikdən sonra Ali Baş Komandanın qərarı ilə bir ordeni olan şəhidlərə küçə adı, məktəb adı verilibdir. Çox sağ olsunlar, mənim evladıma da bugün küçə adı verdilər. Onunla əlaqədar bugün açılışdır. Gələnlər bütün Gəncə əhalisinə çox minnətdaram.